Türkiye'de baş veren zelzeleden zarar çekenlere yardım toplandığı zaman Azerbaycan'da bir fenomen aşkar olundu. Özünün köhne Jiguli'si ile yardım entegesine eşya taşıyan zaman çekilen bir foto, Laçın kaçkına Server Bəşirlini fenomene çevirdi. Server'in bu yardımı herkesin yüreğine tokundu. Hem yerli hem de harici medyada onun fotosu, daha sonra ise tevazökar videoları gündem oldu. Bugün ise köhne avtomobiliyle tanınan Server Bəşirli'ye Türkiye'li iş adamı tərəfindən yeni avtomobil hədiyyə edilib. İstər mətbuatda, istər televiziyada, istərsə də sosial şəbəkələrdə etdiyi yardımıyla həm Azərbaycanın, həm də Türkiyənin qəhrəmanına çevrilmiş Sərvər Bəşirliyə maşın hədiyyə edildi başlıqlı xəbərlər yer almışdı. Bugün həmin xəbərlər öz gerçəyinə qovuşdu. Avtomobili Sərvər Bəşirlinin atasına, iş adamının yaxın dostu, onu bu xeyir işdə təmsil edən Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu tərəfindən təqdim edilib. Türkiyədə zəlzələdən əziyyət çəkənlərə yardım daşıması anı və o maşının da yardımı necə daşıması fotolara, sonra videolara düşdü. Türkiyədə buna baxdılar. Bir türk iş adamı Səbahəddin Civələk adlı Yeni Müsavat qəzetinin və mənim dostum iş adamı çox təsirləndi bundan və qərara gəldi ki, Sərvərə bir maşın hədiyyə eləsin. Sərvər bunu istəmədi. Mən sıraya gün, bütün gün ona dil töktüm, xahiş edirdim ki, bu hədiyyəni qabul edə. Sonra Səbahəddin Civələklə, o iş adamı ilə onu danışdırdım telefon vasitəsilə. O da dedi ki, hesab elə bir dost. Türkiyədən Azərbaycandakı bir dostuna su, çay ikram edib. Ondan sonra razılaşdı. Senin o gönlündən, aklından geçib, gönlündən inancınla ortaya koyduğun davranış gerçekten bizi çok duygulandırdı. Sen diyebilirsin ki ben zaten inancımın gereğini yaptım. Evet doğrudur. Ancak öyle bir zamana geldik ki İnsanların fikri bozuldu, zikri bozuldu, kalpleri bozuldu. Bozulmadan kalabilene ne mutlu. Ben bunu sende gördüm. Gerçekten sen o kalbine, beynine, hani Turan diyoruz ya, Türk Birliği diyoruz ya, onun özünü yerleştirmiş. Ben senin bu davranışında o birliği gördüm, o ruhu gördüm. Çok duygulandım gerçekten. Çok memnun oldum. Sağ ol abi. Var olasın, sağ olasın. Sağ ol abi. Başımız sağ ol. Allah razı olsun sizler. Hep birlikte tek yumruk olacağız. Bütün problemleri el birliğiyle bu şekilde çözeceğiz. Kardeşler birbirine çay ikram etmez mi? Su ikram etmez mi? Eder. Bu mesele de benim için budur. Bir çay ikramım, bir su ikramımdır. Şimdi özü hal-hazırda Sərvərin Adıyaman'dadır. Zelzeleden əziyyət çeken Türk halkına destek vermek için, kömək eləmək için könüllü Azerbaycan'dan gedib ve hal-hazırda elə əmisi oğlundan, bibisi oğlundan bir yerde oradadırlar. Dünən onlar gazete geldiler. Bilirsiniz ki, Səbahəddin bəy etibarlı şəxs kimi Yeni Müsavat qazetini vəkil edib bu işdə. Biz onun əvəzindən bu işləri həyata keçiririk və onun əvəzindən də bu təqdimatı həyata keçirəcəyik. Buyurun, bu sizin avtomobilin açarlarıdır. Təbrik edirik. Hədiyyə təqdim etmə törənində Sərvər Bəşirlinin atası Rasim Bəşirli iş adamı Səbahəddin Çivelek bəyə və Türkiyə dövlətinə, eyni zamanda Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğluna təşəkkürünü bildirib. Səbahəddin bəyə öz təşəkkürünü ailənin adından təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Rauf müəllimə, kollektivlə bərabər yenə minnətdarlığımı, təşəkkürümü bildirirəm. Xeyirli uğurlu olsun. Təşəkkür edirik ki, belə bir oğullar yetişdirirsiniz. Təşəkkür edirik ki, bizim Azərbaycanımızın, bizim xalqımızın
necə bir insanlar və xalq olduğumuzu əks etdirən bir oğullar var. Təşəkkür edirəm. Hədiyə təqdim olunandan sonra Sərvər Bəşirli Türkiyədən Müsavat Komun redaksiyasına video təşəkkür göndərib. Adamı Sabahəddin bəy mənə maşın hədiyə edibdir. Təşəkkür edirəm, minnətdaram, Allah razı olsun. Bunu işıqlandıran yeni Müsavat qazetinin rəhbəri Rauf Arifoğluna minnətdarlığımı bildirirəm, Allah razı olsun. Səbahəddin Çevələk bir neçə dəfə yeni Müsavat media qrupu ilə birlikdə Türk dünyası ilə bağlı toplantı və qurultaylara sponsorluq eləyib. İş adamı Türkiyəni sarsıdan zəlzələ fəlakətinin aradan qaldırılması üçün də fondlara böyük miqdarda yardımlar eləyib.